Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən 2017-ci ilin Azərbaycanda İslam Həmrəyliyi ili elan edilməsi müstəsna təşəbbüsdür. Bu təşəbbüsdən bütün dünya nümunə götürməlidir. Rusiya Yahudi İcmaları Federasiyasının Prezidenti Aleksandr Baradan Azərbaycan televiziyasının müsahibəsində belə deyib. Rusiya təmsilçimiz Zakir Musayevin reportajını izləyək. Mən Azərbaycanda 2017-ci ilin İslam Həmrəliyi ili elan etməsini alqışlayıram. Fikrimi bir az da genişləndirib demək istəyirəm ki, bu il Azərbaycanın təşəbbüsü ilə bütün dünyada İslam Həmrəliyi ili elan edilməlidir. Çünki Azərbaycan unikal ölkədir və bütün dünyaya həmrəliyin ən gözəl nümunəsidir. Bu bütün ölkələrə yayılmalıdır. Rusiya Yahudi İcmaları Federasiyasının prezidenti Aleksandr Baradanın fikrincə, ölkəmizdə 2017-ci ilin İslam Həmrəyliyi ili elan edilməsi ötən ilin məntiqi davamıdır. Çünki 2016-cı ilin multikulturalizm ili, bu ilin isə İslam Həmrəyliyi ili elan olunması bir daha sübut edir ki, Azərbaycan tolerant ölkədir. Multikulturalizm anlayışı həm də qarşılıqlı hörmət, anlaşma və xalqların mədəniyyətinə, dininə qarşı tolerantlıq deməkdir. Ötən il Azərbaycanın bu təşəbbüsü bir mənalı alqışa layiq oldu. Çünki Azərbaycan dünyaya tolerantlığı nümayiş etdirdi. Ümumiyyətlə, tarixən tolerant ölkə kimi tanınan Azərbaycanda bütün icmalara, konfessiyalara, dinlərə hər zaman hörmətlə yanaşılıb. Bütün bunlar da elə multikulturalizmi və dinlərə olan hörmətin bariz nümunəsidir. Hər bir dövlətin sivil inkişafı ilk növbədə onun ərazisində yaşayan xalqlara münasibətdə tolerantlığı qoruyub saxlaması və inkişaf etdirməsi bu mühüm amili dövlət siyasətinin əsas atributlarının birinə çevirə bilməsindən asılıdır. Ölkəmiz bu baxımdan bir sıra dövlətlər arasında liderliyini qoruyub saxlamaqdadır. Aleksandr Barada deyir ki, Azərbaycanda dini, dili, irqindən asılı olmayaraq bütün insanlar dostluq və qardaşlıq şəraitində yaşayır. Azərbaycan прекрасный пример для как подражание как страна. Ümumiyyətlə Azərbaycan bütün dünya üçün çox gözəl nümunədir. Çünki mən sizdə ölkə rəhbərliyi və şəxsən prezident İlham Əliyevin müdrikliyi sayəsində milli mədəniyyətin, dini həmrəliyin inkişafı və düzgün istiqamət olmasına yönəlmiş bir sıra vacib işlər görülür. Son illər Azərbaycanın təşəbbüsü ilə həyata keçən layihələrə diqqət edirəm və bu təşəbbüslərdə ölkə başçısının müdrikliyini və hikmətini görürəm. Bütün bunları gördükdə yalnız dəstək verib, alqışlaya bilərəm. Bu il ölkəmizdə keçiriləcək 4-cü İslam Həmrəyliyi oyunlarından da danışan Aleksandr Barada dedi ki, bu qərar Azərbaycanın İslam dünyasındakı nüfuzunu daha da artıracaq. İslam Həmrəyliyi oyunları İslam dünyasının dəyərlərini Azərbaycanda bir araya getirəcək. Çünki bütün dünya Azərbaycan xalqının qonaqpərvərliyi ilə birgə, həm də bu ölkənin yüksək tolerantlığının şahidi olacaq. Azərbaycan çox qonaqpərvər ölkədir. Mən bir neçə dəfə Azərbaycana olan biri kimi bunu əminliklə deyə bilərəm. Qonaqpərvərlik, mehribançılıq, gülərüz insanlar. Bir sözlə, Azərbaycan o qədər komfortlu ölkədir ki, bura hər kəs bir dəfə də olsun belə gəlməlidir və hər şeyi canlı görməlidir. Mən deyim ki, Azərbaycanda iri miqyaslı tədbirlər çox yüksək təşkilatçılıqla keçirilir. Mən Formula 1 yarışlarının Bakı mərhələsində olmuşam. Həmçinin şahmat turnirinin açılış mərasimində də iştirak etmişəm. Deyə bilərəm ki, Bakı bu tədbirlərə inanılmaz dərəcədə yüksək səviyyədə ev sahibliyi edir. Azərbaycan belə yarışlara çox böyük məsuliyyətlə yanaşır. Ona görə də əminəm ki, 4-cü İslam Həmrəliyi oyunları da çox gözəl keçiriləcək. Hər kəs bu yarışlardan zövq alacaq. Azərbaycan bu cür uğurları nümayiş etdirməklə dünyaya ölkənin nüfuzunu və yeni standartların ibarət simasını göstərmiş olur. Bu işdə isə Azərbaycan Prezidenti İlham Əliyev və xanımının danılmaz və vacib rolu var. Bu, конечно, колоссальная заслуга президента, его семьи, его супруги. Elənlərdən də aydın görünür ki, son illər ölkəmizin beynəlxalq aləmdə qazandığı uğurlar, həyata keçirdiyi iri miqyaslı tədbirlər bütün dünyada Azərbaycanın uğuru kimi qiymətləndirilir. Elə bütün dünyada həm də multikultural ölkə kimi tanınan Azərbaycanda bu ilin isə İslam Həmrəyliyi ili elan edilməsi sözsüz ki, yeni və növbəti uğurların başlanğıcı deməkdir. Zakir Musayev, Səfər Səfərov, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.